Salam Azərbaycan milləti və salam PAS TV sevənləri və Süleyman bəyi. Diqqət, diqqət, diqqət. Bəzi Azərbaycan polisləri bu videoya baxsın və xəcalət çəksin və Azərbaycan xalqının bərhəq etiraz mitinglərində zalim olmasınlar, əqilli olsunlar. Yaşasın Azərbaycan. Qarabağ 65 milyon Azərbaycanındır. Oruc ağız fəryad çəkirəm. Fəryad çəkirəm. Rus ordusu, qorxaq, namərd, rəzil. Rədd ol Azərbaycandan. Rədd ol. Rədd ol Azərbaycandan. Kərim Əli, Murad, Toronto, Kanadanın şəhrindən. Vay. Hold it, hold it. Thank you. Hey, young man, how are you? Oh, yeah.